Suqovuşan, Azərbaycan Respublikasının Tərtər rayonunun inzibati ərazi vahidində kənd. 1992-2020-ci illərdə erməni quldur dəstələri tərəfindən idarə olunub. 2020-ci il oktyabrın 3-də 2-ci Qarabağ müharibəsi nəticəsində qəsəbə yenidən Azərbaycanın nəzarətinə keçib. Kəndin qərb kənarında Azərbaycanın Tərtər, Göranboy və Yevlax rayonlarını su ilə təmin etmək üçün yaradılmış Suqovuşan su ambarı var. 1943-cü ildə Suqovuşan kəndinə şəhər tipli qəsəbə statusu verilmişdir. 1949-cu ildə burada mebel fabriki olan sənaye zavodu və əhəng istehsalı sefi fəaliyyət göstərirdi. 1953-cü ildə orta məktəb açıldı. Tərtər çayının sahilində Suqovuşan su elektrik stansiyası yerləşirdi. Kənd inzibati cəhətdən Azərbaycan SSR Dağlıq Qarabağ Muxtar Dairəsinin Mardakert rayonunun tərkibində idi. 1978-ci ildə Suqovuşan şəhər qəsəbə statusundan məhrum edilir. Qarabağ müharibəsinin başlaması ilə Suqovuşan döyüş bölgəsinə düşmüşdü. 1992-ci ilin yay hücumu zamanı Azərbaycan ordusu Mardakert rayonu üzərində nəzarəti bərqərar etmişdi, lakin erməni quldur dəstələrinin əks hücumları nəticəsində 1993-cü ilin iyun ayının sonunda demək olar ki, bütün rayonu işğal etməyə nail oldular. Suqovuşan özü 1994-cü ildə ermənilərin Tərtərə hücumu zamanı ermənilərin nəzarətinə keçib. 2016-cı ilin aprelində Ermənistan-Azərbaycan toqquşmaları zamanı kənd yenidən döyüş bölgəsinə düşüb. Aprelin 5-də Azərbaycan Müdafiə Nazirliyi düşmənin Suqovuşanda yerləşən hərbi bazasının qərargahına zərbə endirib. 2020-ci il sentyabrın 27-də Dağlıq Qarabağda şiddətli döyüşlər yenidən başlayıb. Azərbaycan Müdafiə Nazirliyi bəyan edib ki, oktyabrın 2-də səhər saatlarında Azərbaycan qoşunları Madagiz ətrafındakı komandanlıq yüksəklikləri üzərində nəzarəti bərpa edib. Oktyabrın 3-də Azərbaycan Prezidenti İlham Əliyev Twitter səhifəsində kəndin Azərbaycan qoşunları tərəfindən işğal edildiyini və Madagizin adının dəyişdirilərək Suqovuşan adlandırıldığını bildirib. Müvafiq sərəncamı oktyabrın 7-də Əliyev imzalayıb. Oktyabrın 8-də Azərbaycan Meliorasiya və Su Təsərrüfatı 30 illik fasilədən sonra Suqovuşan su ambarından Azərbaycanın Tərtər, Göranboy və Yevlax rayonlarına suyun verilməsinə başlandığını elan edib. Oktyabrın 9 və 11-də Azərbaycan Müdafiə Nazirliyi Suqovuşandan video reportajlar yayıb. Oktyabrın 26-də Euronews-un müxbirləri Azərbaycanın Naftalan şəhərindən bura gələn kənddə və burada yerləşən su ambarında olublar. Müharibədən sonrakı yenidən qurma başladı. 2023-cü ilin martında yaşayış massivlərinin tikintisinə başlanılıb. 1933-cü il yanvarın 1-nə kənddə 88 təsərrüfatdan 479 nəfər yaşayırdı. 2005-ci ilə qədər kənddə 404 nəfər yaşayırdı. Azərbaycan qaçqınların və məcburi köçkünlərin işləri üzrə Dövlət Komitəsinin məlumatına görə 2020-ci ilə dək Respublikada Suqovuşandan olan 66 məcburi köçkün yaşayır. Talış, Azərbaycan Respublikasının Tərtər rayonunun inzibati ərazi vahidində kənd. Azərbaycan Respublikası Milli Məclisinin 25 avqust 1992-ci il tarixli 287 saylı qərarı ilə Ağdərə rayonunun Talış kənd soveti Tərtər rayonunun tərkibinə verilmişdir. Talış kəndi 18-19 əsrlərdə mövcud olmuş Gülüstan Məlikliyinin mərkəzi olub.